Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı silsilə əməliyyatlar keçirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin əldə etməsi, saxlaması, daşıması və satmasında şübhəli bilinən Bakı şəhər sakinləri Vüqar Kərimov, Eltac Quliyev, Vadim Abramov, Sumqayıt şəhər sakini Elşən Quliyev və Quba rayon sakini Kural Əliyev saxlanılıblar. Həmin şəxslərin üzərinə baxış keçirilən zaman 2 kilogramdan artıq narkotik vasitə olan marihuana, eləcə də 2 ədəd Kalaşnikov markalı avtomat, 1 ədəd tapanca aşkar olunaraq götürülüb. Bütün faktlarla bağlı Quba rayon polis şöbəsində cinayət işi başlanılıb, məhkəmənin qərarı ilə Tural Əliyev barəsində polisin nəzarəti altına vermə qəti imkan tədbiri, digər şəxslərin barələrində isə həbs qəti imkan tədbiri seçilib. Salam Təşimov, Bugün TV.